Salam aleykum. Hər kəs Sabunçu İt Bazarına salamlayırıq. Kanala abunə olub videoları bəyənməyi unutmayaq. Zəhmət olmasa videoları bəyənək. Təşəkkür edirəm ki, həftəki videomuz normal şəkildə biraz bəyənilər artıbdır. Allah bizdən razı olsun. Zəhmət olmasa abunə olub bəyənək. Neçədir bu Nemesk Avsarka? Bu satılmır. Bunun balaları satılır. Çox qəşəngdir amma. Balalar satılır. Bir də buradan qardaşlar bir şey vurğulayım. Zəhmət olmasa nömrə verən şəxsləri çox narahat eləməyək. Yəni real almaq istəyənlər zəng eləsinlər. Yəni burada qiymət də deyilir, ya itin yaşı da deyilir, it də göstərilir də yəni. Yoxsa boş-boşuna zəng eləyib gecə vaxtı saat 2-də, 1-də cəmaat narahat eləməyək də, imkan varsa əgər. Neçədir sonu? Sonu 100 manat. Sonu 100 manata 2 aylıqdır. Erkəklər dişidirlər. Biri dişidir, 3 erkək. Biri dişi, 3 erkəkdir. Evet, 3 dənə də erkək buradadır. Pekinezdir. Erkəkdir, dişidir? Erkəkdir. Neçə yaşı var? 1 yaş. Qiyməti nədir? 150 manata. 150 manata. Satmaq üçün nömrə deyirsən, lütfə yerləşdir. De. 077 077 270 270 30 30 44. 44. İstəyənlər əlaqə saxlasınlar. Sən də deyil. Yox, bəs eləyir. Hə, əlaqə saxlasınlar. Harada saxlayırsa ərazi olaraq? Ramanda. Ramanda. Nə kütüklərdir bunlar? Doberman balalarıdır. Neçə gün, neçə aylıqdır bunlar? Fevralın 20-si olubdur. Erkək dişiləri? Erkək. Bir erkək, bir dişidir. Ana atası sizdədir bunların? Alıcıya göstərmiyorlar da inşallah. Şəklini. Hə, şəklini göstərmiyorlar alıcıya. Neçə deyirsin bunların qiyməti? Tütü 400 manata biri. Bir dənəsi 400 manata. Nömrə deyir satmaq üçün? Da nədir bu parodası? Rasinski Avsarka. Neçə aylıqdır bu? Neçə aylıqdır? 6 aylıqdır. Erkəkdir dişi? Erkəkdir. Qiymət nə deyirsən buna? 70 manata. Nömrə deyirsən, nömrə deyirsən satmaq üçün? YouTube'a yerləşdirdik. Nömrə deyirsən satmaq üçün. Ha, bir dənə onu alıb. Hər şeyi eləyirsən, bir dənə onu alıb. Hadi hayatı bu olacaq. Qəşəngdir. Ya qırağa durun çəksin. 3 yaşı var. Hə. Erkəkdir. Erkəkdir. Nədir sortu bunun? Valkadavdır. Qəşəngdir amma. Qiymət nədir? O 350. 350 ya. Küçüklərdəndir. Küçüklərdir. Nə küçüklərdir? Bunlar qurtbasar balalarıdır. Qurtbasar balalarıdır. Erkək dişiləri? Biri erkək qalıb, biri dişi qalıb. Biri erkək, biri dişi qalıbdır. Qiymətlər nədir bunlar? Münasib eləmişəm, çalın olsun. Erkək 100 manat, dişi 50 manat. 100 manat erkəkdir, dişi 50 manata təcili satılır. Burada ayaq var. 33 günlüklər. Özün düşən problem olmaz? Yox, yox. Nömrə deyirsən? 070 070 403 403 01 01 41. İstəyən olsa əlaqə saxlasın. Ünvan Balaxanıdır. Bu itdə, bu küçüklər də həmin nömrəyə aiddir. Zıvana balalardır bunlar. Qiymətləri nədir bunların? Biri 20 manat. Erkək dişiləri? İkisi də dişidir. Qulaqları qalxır bunların. Qalxar da yəqin baladır. Veriblər. Hə. Qardaş bilmir, qulaqlarını qalxır mı? 40 günlükdülər. Dişidir. Dişidir, bu deyil. 1 yaş 3 aylıq bala almışam. 1 yaş 3 aylıqdır, bala alınıbdır. 150 manat. 150 manata. Zonok erkək 1 Zonok erkək 1 yaş, 100 manata. Pudel erkək Pudel erkəkdir. 1 yaş 100 manat. 1 yaş 100 manata. Malinos 1 yaş 1 aylıqdır. Tam təlimli 250 manata. Malinosdur. Qəşəngdir. Demək ki, neçədir bə? Dişidir 10 aylıqdır, hazır. Dişidir 10 aylıqdır, hazır cütdədir. 200 manata. Nömrə deyə yatsın. 055 055 340 04 60. İstəyənlər olsa əlaqə saxlasın. Göstərdiyim itlər həmin nömrəyə aiddir. Göstərim görəsi malinosu, qəşəng həqiqətən də. Max. Qəşəng zvonok var burada. Neçədir, dişidir o? Dişidir. Neçə yaş var, neçə aylıqdır? 1 yaş 3 aylıqdır. 1 yaş 3 aylıqdır. Qiyməti 100 manata. Əla da. Balacadır. Nömrə deyirsiniz? 55 055 855 855 85 85 02. İstəyən olsa əlaqə saxlasınlar. Hansı ərazi saxlasın ərazi olaraq? Sabunçuda. Sabunçuda. Qəşəngdir. Balacadır. Bax balacadır. Hə. Böyle bir dənə belə küçük var. Yiyəsi yoxdur yanında. Olan itlərin hamısını sizə görüntüləməyə çalışdım. Zəhmət olmasa kanala abunə, videoları bəyənək. İnşallah bacarım qədər sizə çəkəcəm. Olan itlər bunlardır. Yəni az saydadır. Bir dənəsi icazə verməli çəkməyə. Qalan hamısı bunlardır. Zəhmət olmasa dəstək olaq, abunə olaq. Gəl bura, gəl bura. Ay Fuat. Ha qardaşlar, it satılır. 300 manata deyirəm. 3 yaşı var. Alman sortudur, zil qara avçarkadır. Alman avçarkasıdır. Nömrəm də WhatsApp-ın nömrəsi 055 713 70 37. Mobilindəki 077 iləndir. Embo. Embo. Gel otur. Otur. Otur görüm. Otur. Otur ağıllım. Otur.